Bismillah. Salam aleyküm, her vaxtınız xeyir olsun. İnşallah gördüyümüz kimi hazır tölələrdir, hazır pitisinidir. Yani cüce saxlamaq, heyvan saxlamaq istəyən adam hər halda anlayışı olar. Rast saxlamaq istəyən. Danışmaq anlayışı çox yer yoxdur, kardeşim. Cüce saxlamaq üçün hər şey hazırdır. Götür cücevi getir, 4000 tane cüceni yedir. Getir cücevi bırak, saxla. Su qabları, dən qabları, yem qabları, dərman səni, damlama sistemi, Wi-Fi, kamerası, kardeşim, qazı, suyu, işığı, şambosu, 3 dənə səni, ala qapısı, qurqaboy zavoru, 2 otaqlı evi, 2 minut xəstənə edəcəm, ventilyasiya sistemi, hər salaqalı da kardeşim. Ventilyasiyalar hamısı gözlə bağlı, pəncərələr gözlə bağlı. Patologun içinin istiliyi, mənə plasi. Yani burada neçə dənə cücə saxlamaq? 4000 dənə cücəliyi yedir. 2000 burası, 2000 də o tərəfə doğru. Hər salaqası, bu dərmanlama, bu balaca sənin dərman qabı deyil. Dərmanlamaq üçün deyil. İçəridə böyük çanıba su sistemi deyil. Su sanatok deyil. Hastayan suyu var, qazı var, işığı var. Yani beş problem, bu onun böyüğü, bu onun yem saxlamağı, ambarı, dərman qarışdırmağı. Bu da ikinci tövrəmiz inşallah. Ya Allah, bu da bak, o için hemen istəyir, ventilyasiyaları. Yani bir sözlə, kamera, evde oturup baxırsan, bir sözlə, en əsası kupçisi, tövlənin tövlə kupçisi, tövlə kupçisi ya, həyətin də həyət kupçisi. Həyəti indi göstərəcək kardeşimiz. Getir cüzevi. Kim alsa Allah xeyir versin. Min xeyirliyinə. İnşallah bırak 4000 dənə cüzevi. İsteyende de bak burada da istəyirdim inşallah. Böyüdüm. Alan adam indi böyüdür. Bir 8000 dənə, 4000 dənə, 5000 dənə de cüzevi bak bura. Olunu. 3 tərəfi dikili, bir tərəfi kalır. Yani burada gəlib iş görülməsi bir iş yoxdur. Bütün işler görülür. Sadece cüzeni getirip bırakıp oturup kalıp bakmağı lazımdır. Senetli sübutlu. Bura nedir? Bu da evi işte, öyle böyle ne istiyorsun, ne istiyorsun, gel gel. Bu da bunun evi için seni. Zafas sen koymuşum, bu da gelip burası yani. Bu da alt dönlü bir yerdir. Böyüdüm isteyen, böyüdü de bunun daroşkası. Düz, düzeleri aparan da maşın gelip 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 düz gelip verman kabağına. Oradan da yüklüyorlar. 8 sotun içindedir. Bütün senetleri yük veren düz. Bu damının evi düz, eve biraz kalıcı el gezdirmeyi lazımdır. Bakıcımız, yüzeye bakan aile. Biraz naşiydi, təmizkar döyüldü. Eve bakmadı. Ama şimdi kasmet de lazımdır. Kasi, suyu, işiği, wifi, hamsi, çilifazı, divanı, mivanı. Silip suyu temizlemeyi lazımdır. İki otağı değil, beşin dördü ikisi de. Hamamı tuvaleti de içinde. İnşallah kıymetle ki Allah'ın kömeliğine 110 bin start bitirin. 110 bin bayın. Şimdi alan adamla herhalde halalaşarıq, razılaşarıq. İnşallah. Allah xeyir versin hamısı. Allah xeyir versin.